Səsi ürəyindən, ürəyi ruhundan, ruhu içinin gözəlliyindən xəbər verən şov biznesin kraliçası, Azərbaycanın xalq artisti Röya Ayxan haqqında danışmaq həm asandır, həm də çətin. Asandır, ona görə ki, onun ürəyi ovuclarındadır. Ovucları isə bütün sevənləri və sevdiklərini açıqdır. Sən bugündən məni unutsan, İnan həm sənə, həm mənə yaşamaq çətin olmaz. Zəhməti uşaq yaşlarından tanıyan, çətinliklərlə dolu həyatı körpə şıltaqlığı ilə yaşayan Rüyanın çox sevdiyi səhnəsindən, tamaşaçılarından gizli saxlı heç nəyi yoxdur. Çətindir. Ona görə ki, Rüya adlı bu xəzinədə var olanları bir sujetdə sayıb sadalamaq mümkün deyil. Bəstəkar Vaqif Gəraizadənin W Trio qrupunda çıxışları ilə səhnəmizə günəş kimi doğan Rüya möhtəşəmliyini oxuduğu mahnılarla sübut edir. Onun Söylə, Qatar, Bilərsənmi, Qovuşmaz Yolumuz, Nazlı, Sənə Görə, Yalan Sözlər, Günahsız Günahım, Xatirələr, Kimin Belə Sevgilisi Var, Ağla, Sənə Qədər, Son Görüş, Unutmaq Lazım, Mən Sənsiz, Elə Bilirdim, Xəyal, Unutmaq İstədim və s. kimi oxuduğu bütün mahnıları sevilir. Hər öz sevdiğini çağırsın, sevərə yaşatsın. Röya Miri Yusif, Tunar, Zamik Hüseynov, Xəyyam Nisanov, Ceyhun Zeynalov və digər ifaçılarla oxuduğu deyitləri ilə də sevilib seçilənlər sırasındadır. Ən gözəl duetinə isə Röya oğlu Hüseyin ilə birlikdə nəfəs verib. За жалости прощаю, обиды не таю, за все переживаю, ночами я не сплю. Röya mahnılarını sadəcə oxumur, onları duyur, yaşayır və xidə çevirib sevdirir. Səni tərk edib başqasıyla olmayacağam dedin yox, dedin yox, dedin yox. Röya təkcə sənətkar kimi mükəmməl deyil, o həm də gözəl insandır. Gözəlliyi isə ailə üzvlərinə, doğmalarına və dostlarına olan bağlılığından, gözlərindən parıldayan sevgisindən bəllidir. O təkcə bunlarla da çərçivəli deyil. Əhatəsinə sevinç bəxş etməyi, getdiyi hər yerə xoşbəxtlik daşımağı bacaran insandır Röya. Röyamız iyunun 14-ü yeni yaşına qədəm qoyur. Ona Tanrıdan öz ürəyi boyda sevgi, xoşbəxtlik və hüzur arzulayırıq. Tanrı sağlığını və bütün sevdiklərini qorusun. Qorusun ki, o da yaşadığı ömürdən ilhamlanıb hər zaman gözəl ifalarını canlandırsın və səhnəmizdə daima parlasın. Yetər ki, o qəmli gözlər yenə görsün, ötüb keçən xoş günləri yada düşsün. Mən də baxım qəm kədəri tez unudum sənə görə. Siz başda olmaqla. Siz sağ ol. Sağ ol canım. Öz həyatımı da göz önündən keçirdiniz. Təşəkkür edirəm. Bu il çox sağ ol. Mənim üçün bir başqa etapdır. Mən həmişə deyirdim ki, 40 yaşı keçirtməyəcəm, qorxuram, deyirlər adam ölür falan. İrağ olsun. Sonra dedim olsun. Ki, yox, edəcəm. Ya qalacam, ya gedəcəm. Amma gedəndə də yaxşı işlər. Qalsam da deməli daha yeni həyat mənim önümdə açılacaq. Qalsam ki, artıq mən öz sənətimin də arxasında bundan da möhkəm durmalıyam və övladımın bütün seçimlərində ona dəstək olmalıyam. İnşallah. Bu yaş mənə düşərli olsun. Amin, inşallah.